Hələ burada rayon mərkəzi də darmadağındır. Fikir ver evlərə. Aa, yaşayış yoxdur ya burada. Fikir ver. Mağazına fikir ver. Hətta yolların qırağını təmizləyən yoxdur. Sənin gözün olsun da yolda. Görsən, yanıblar xəbər elə. Bu dağılmış evlərdən belə nəticəyə gəlmək olar ki, Azərbaycanlıların evləri olub, yeri gəlmişkən. Bura Laçının rayon mərkəzidir. Birbaşa mərkəzdir. Rayonun başkəndi, belə deyək. Laçının füsunkar təbiyyəti. Dağlar, göllər, çay. Bu da bizim kadrımızın arxasında qalan qəhrəmanımız. Bəhruzu bir dənə əl elə bura. Bu qardaş da bizim daim əziyyətimizi çəkən İlham qardaşımız.